Yoldaşının adı nə idi? Zakir. Zakir. Bəli, bəli. İki dəfə səsləndirin, titrət məni Zakir. Titrət məni. Zakir. Titrət məni. Yoldaşınız, yoldaşınızdan söhbət gedir. Zakir, Zakir. Titrət məni Zakir, titrət məni de bacı. Titrət məni Zakir. Yəni görə söhbət sizin Zakirdən gedir. Nə olub? Kimdir o? Gülür orada. Bu o qədər Zakir var ki, başqa Zakirə baxmayım da mən. Ona görə deyirəm. Bəli, bəli. Tam olaraq qan bağlılığı düşmür, amma qohumluğu düşəndir. Özü tək getmir. Bir qadınla gedir. Kim gedibdi? O ad mənə eləyənlər. Bəli, yox, sizə cadunu eləyənlər. Bəli, bəli, bəli. Sizə eləyən Zakirdir, bəli. Amma yəni o heç. Cadunu eləyən bir qadındır. Təxmini yaş deyərsiniz, təxmini yaşı. Hardasa sizdən 8 yaş aranızda fərq var. Bildim. Yaxşı. Qabaqları qoşularsınız yayıma, əməli təmizləyərik. Oldu mu bacı qurban? Baş üstə, baş üstə, baş Ananıza üstə. verin bir dənə telefon.